Hər gün salamlayıram əziz şagirdlər, xoş gördük sizi. Bu günləri sizlərlə 5-6 dənə maraqlı sual işləmək istəyirəm. Bu suallarda Dövlət İmtihan Mərkəzinin keçən il çıxardığı sual kitabçalarından, yəni bu sual kitabçaları OTK-nın sınaqlarındandır. Deməli, keçən illər çıxartmışdı Dövlət İmtihan Mərkəzi. Onun içərisindən bəzilərinin sizə izahlarını verməyə çalışacağım. Və əziz şagirdlər, mövzu izahları davam edir, kanalda paylaşıram. Eləcə də bu cür videolar və mövzu izahları üçün kanala abunə olub rəy yazmağı unutmayın. Kanalımız artıq 30 min, yəni izləyicilər artıq 30 mini keçibdir. İnşallah imtihana kimi yəqin ki 50 mini, hətta 60 mini də keçəcəyik. Əgər bu videonu izləyənlər, bu videodan faydalanan, bu kanaldan faydalananların hamısı abunə olsaydı 100 mini, 200 mini keçərdi. Çünki izləyənlər çoxdur. Demək olar ki, hamı izləyir, amma abunə olanlar azdır, ona abunə olarsınız. Və əgər siz bizim sınaqlar qrupumuza qoşulmaq istəyirsinizsə, bu nömrəyə yazıb qoşula bilərsiniz. Sınaqlar qrupunda misli görünməmiş suallar işlənir. Yəni demək olar ki, çox test işlənir, çox sınaq işlənir. O sınaqlar qrupuna qoşulanlar bu video baxırsa, bildirsin öz fikirlərini kommentdə, digər şagirdlər də görsün nə cür faydalı testlər işləyirik, özü də cüzi ödənişlə. Buyurub qoşulub istifadə edə bilərsiniz, yeni qrupda 2-3 günə açılacaqdır. Bu nömrəyə yazın. Eləcə də əyani və onlayn dərslərimiz də davam edir. Artıq dərslərimizdə ikinci hissəyə yaxınlaşırıq, birinci hissənin sonundayıq. Kimlər ki, ikinci hissəni mükəmməl öyrənmək istəyirsə, bizim həm əyani, həm onlayn şəkildə dərslərimizə qoşula bilər. Yenə də bu nömrəyə yazın. İndi gəlin bu sualdan başlayaq. Bu sualda deyir ki, A və B ədədlərinin, A və B natural ədədlərinin ortaq olmayan sadə vurğularının hasili 8. Biz bilirik axı, ortaq olmayan sadə vurğun hasili C ilə işarə olunur, 8. Əbobu da 6 verib, bizdən A ilə B-nin hasilini soruşur. Mən bu sualdan sizə çox işlətmişəm. Dərsdə də işlətmişəm, sınaqlar qrupunda da işlətmişəm, yəni qızıl qaydalar videosunda da 50 dəfə bəlkə bunu izah eləmişəm. İndi gəlin, bir daha izahım verək. Həmişə dedim ki, sizə əbob və bu C məsələlərində əbob 6-dır məsələn. A-nı 6-ya uyğun 6K deyirik. B-ni də 6L deyirik. Və burada ortaq yalnız 6-dır da. Çünki əbob ortaq deyil. Burada da 6-dır ortaq. K-nan L qarşılıqlı sadədir. Qarşılıqlı sadədir K-nan L. Və K-nan L-in hasili də hər zaman S-yə bərabər olur. Çünki K-nan L qarşılıqlı sadə, yəni ortaq vurğu olmayan ədəddir. Ortaq vurğu olmayan ədədlərində hasili S-yə bərabər idi. 8. İndi hansı ədədlərin hasili 8 eləyir? 1 ilə 8-in hasili 8 eləyir, bir də 2 ilə 4-ün hasili 8 eləyir. Və başqa hasili 8 eləyən ədəd yoxdur axı, naturallardan söhbət gedir. Burada 2 ilə 4 ona görə olmur ki, bu qarşılıqlı sadə deyil. Ona görə 2 ilə 4 qarşılıqlı sadə deyil, 2 ilə 4 ola bilməz. Oldu 1 ilə 8. Deməli, K1, L8-dir. K1-dirsə 6-1-in 6, L-dir 8-dirsə 48. Deməli, ədədlərimizin biri 6, biri 48-dir. Hasili deyilir, 6-8-in 48, 4 yadda, 6-4-ün 24, o da 4, 28, 288 elədir. Yəni, bu qayda ilə siz bütün sualları həll edə bilərsiniz. Yəni, bu önəmli bir qaydadır. Bu qayda ilə siz bu tipdə olan bütün sualları işləyə bilərsiniz. Unutmayın. Sonra, keçək ikinci sual. İkinci sualı ekranda şəkilini görəcəksiniz. Ekranda. Mən həmin sualın şəkilini ekrana demişəm ki, yerləşdirilsin. İndi gəlin o sualın izahına baxaq. O sualın izahına baxaq. Hə, burada. Sual belədir. Deyir, katetləri 8 və 15 olan katetləri 8 və 15 olan düzbucaqlı üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzindən düzbucaq təpəsinə qədər məsafəni tapın. A, onu soruşur bizdən. Bax, sual belədir. Ekranda da gördünüz. Katetləri 8-15 olan düzbucaqlı üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzindən düzbucaq təpəsinə qədər məsafə. Yəni, bizdən bu A10-u soruşur. Əvvəlcə videonu saxlayıb, sonra da işləyəsiniz. Bax,
Birincisi bu 15'in kvadratı ilə 8'in kvadratı hipotenuzun kvadratını verir də. 15 225'dir, 64'dir. Bu 289'dur, yəni 17'nin kvadratıdır. Düz bucaqlı üç bucağın daxilinə çevrə çəkəndə hansı düz turla tapılır? Düz bucaqlı üçün daxilinə çəkəndə çevrən radiusu belə idi. Katetlərin cəmindən hipotenuzu çıxıb 2-yə bölürdünüz. Onda 23'dən 17 çıxanda 6'nı 2'ye böləndə 3 eləyir. Deməli, sonra hansı qaydalardan istifadə edəcəyik? Biz bilirik ki, radius toxunana perpendikulyardır. Buradan radius çəkəndə radius toxunana perpendikulyardır. Yəni, nə baş verəcək? Onda bu radiusdur və bunlara da perpendikulyardır. Onda bu 3'dürsə, buradan burada 3'dür. Buradan bura 3'dürsə, demək buradan burada 3'dür. Onda nə baş verir? Bura 3, bura 3'dürsə, onda bu AO olur 3 kök 2. 3 kök 2. Yəni buradan düz bucaqlı balaca 3 bucaqdan 3 kök 2 olmuş oldu. Bax, belə bir maraqlı sual idi. Biz bunu da həll etmiş olduq. Sonra növbəti bir maraqlı sualımız var. Növbəti bir maraqlı sual. Deyir, katetləri 12 və 16 olan düz bucaqlı 3 bucağın katetləri 12 və 16 olan düz bucaqlı 3 bucağın bizə yazıb ki burada iti bucaq təpələrindən uyğun olaraq katetlərə paralel düz xətlər çəkilib. Və yazıb ki həmin bu düz xətlərin kəsişmə nöqtəsindən hipotenuza qədər olan məsafəni tapın. Ekranda da gördünüz. Birinci çalışın, videonu saxlayıb ekrandakı sual özünüz işləyin, sonra izaha baxaq. Bax, iti bucaq təpələri B ilə C-dir. Bu B ilə C-dən nə ediblər? Katetlərə paralel xətt çəkir. Məsələn, B təpəsindən AC katetinə paralel xətt çəkmək bu deməkdir. Eləcə də C təpəsindən AB paralel xətt çəkmək bu deməkdir. Onda fikir verin, paralel olduğuna görə bu buna paraleldirsə, onda bura 90'dır. Eləcə də bu da buna paraleldirsə, bu şəkildə də belə. Və bura 12-dirsə avtomatik bu da 12 olacaq. Bura 16-dirsə bura 16 olacaq. Yəni, çünki paralel daha deyir. Onda bizə deyir ki, həmin o kəsişmə nöqtəsindən hipotenuza qədər məsafə. Məsafə də hündürlük demək deyil. Deməli, bildiyiniz elə bir ki, sanki bunu simmetrik bura qatlayıbsan da. Bizdən nəyi soruşur? Bizdən soruşur ki, elə bil ki, bu BOC, düz bucaqlı üç bucağının hündürlüyünü soruşur. Bu ABO, deməli BOC düz bucaqlı 3 bucağında katetlər 16 ilə 12 idisə, 16 ilə 12-nin kvadratı cəmi 400 eləyir. Deməli BC 20-dir. Onda bu OH-ı necə tapmaq olar? Düz bucaqlı 3 bucağın hipotenuzuna çəkilən hündürlük nəyə bərabər idi? Katetlərin hasilinin hipotenuzuna nisbətinə. Onda 20-ni 4-ə böləndə 5-dir, 16-nı 4-ə böləndə 4-dür, 4-ü 12-ə vuranda 48-i 5-ə bölürük. Bu da 9-5-in 45. 39.6 eləyir. Oldu cavab 9.6. Bax, yəni əslində sadə bir sualdır. Sadəcə olaraq biraz fərqli görkəmdədir. Yəni çaşa bilərsiniz, amma çaşdırıcı heç bir şey yoxdur. Burada A-la 1 böl A-nın cəmin 2 verib, A üstü 48 ilə 1 böl A üstü 48-in cəmin soruşur. Necə yazarsınız sizin fikrinizcə? Əlbəttə ki, baxıram ki, burada cüt dərəcədir. Gəlin, kvadrata yüksəldə görək nə baş verəcək. Bunu kvadrata yüksəldəndə olacaq A-nın kvadratı A kvadrat, 1 böl A-nın kvadratı 1 böl A kvadrat, bir də bunların bir-birinə hasilinin 2 misli. Bunu buna vuranda ixtisar gedir, 2 qalır, 2-nin də kvadratı 4. Onda buradan A kvadrat plus 1 böl A kvadrat bərabər oldu. 4-dən də 2 çıxanda 2. Deməli, bu da 2 oldu. Bir də kvadrata qaldıraq. Kvadrata qaldıranda A kvadratın kvadratı A üstü 4, 1 böl A kvadratın kvadratı 1 böl A üstü 4, bunların bir-birinə hasilinin 2 misli ixtisar getdi, 2 qaldı, 2-nin kvadratı da 4. 4-dən 2 çıxanda 2, deməli A üstü 4 bölüs 1 bölü A üstü 4 nə oldu? 2 oldu. Bu da 2 oldu. Bir də kvadrata qaldı. Bax, fikir verin, bu 2 idi. Kvadrata qaldırdım, kvadratlar cəmi də 2 oldu. Yenə kvadrata qaldırdım, yenə 2 oldu. Yenə kvadrata qaldırıram, A üstü 4-ün kvadratı A üstü 8 plus 1 bölü A üstü 8 plus bunların hasilinin 2 misli 2-dir, 4. Yenə də A üstü 8 plus 1 bölü.
Onda belə çıxır ki, bunu onsuz da nə qədər kvadrata qaldırsan, elə 2 olacaq. Yəni, kvadrata qalır elə 2. Deməli, onda bu da 2-dir. Çünki cüt dərəcədir. Axırda kvadrata qaldıranda bunu alacaq. Qutardı, getdi. Məsələ bitdi. Deməli, bu maraqlı sual belədir ki, bir trapesiyadır. Burada M-in trapesiyanın orta xəttidir. Trapesiyanın orta xəttidir. Və bizdən soruşur ki, bu diagonallar çəkib KL-i soruşur. Oturacaqları da verib bizə. Əslində bunun qaydası, düsturu da var. Həm düsturuna, həm düstursuz deyəcəm. Deməli, əgər orta xətt verilibsə və diagonallar çəkilibsə, bu diagonalların orta xəttdən ayırdığı hissə həmişə oturacaqların fərqinin yarısını verir. Deməli, onda bu KL nə olacaq? Oturacaqların fərqinin yarısı 13-dən 5 çıxanda 12/2 = 6 olacaq. Dünənləri trapesiyanın mövzu izahını vermişəm. Kanalda bilmem paylaşılıb ya yox. Yəni ya paylaşılmasa da paylaşılacaq. Yəni mövzu izahların hamısında var, baxarsınız orada. Bunu başqa cürlər də etmək olar. Necə başqa cür? Bax, bu orta xətt olduğuna görə bunu yarı bölür. Eyni zamanda bu orta xəttisə bu. Deməli bu MK ABC-nin də orta xəttidir. Onda bura 5-dirsə, bura 2.5. Eləcə də bura 5-dirsə, bura da 2.5. Çünki burada LN də BCD-nin orta xəttidir. Digər tərəfdən bu trapesiyanın orta xəttini tapa bilərik də, çünki 13 ilə 5-in cəminin yarısı 9 eləyir. Onda bütöv ML 9-dur. ML 9-dursa, onda bura 2.5, bura 2.5-dir, onda bura 4 qalır. Və yaxud da elə promoyu bir dəfənə tapa bilərsiniz, 13-dən 5 çıxırsınız, 8/2, 4. O düsturla da tapmaq olar. Bir də belə bir sual var. Belə bir sual var. Bizdən soruşur ki, ABC-nin işarəsini tapın. Birinci özünüz fikirləşin. Deməli, fikir verin, bu hasi 0-dan kiçikdir. Bu cüt dərəcə həmişə müsbətdir. İndi müsbəti nəyə vuranda 0-dan kiçik olur? Mənfiyə vuranda. Deməli, A-nın kubu mənfidirsə, A-nın özü də mənfidir. Gələk bura. Əgər A-nın özü mənfidirsə, tək dərəcəsi də mənfi olur. Mənfini nəyə vuranda 0-dan böyük olar? Mənfini müsbətə vuranda. C-nin tək dərəcəsi müsbətsə, C-nin özü də müsbətdir. İndi bura fikir verin. C-nin özü müsbətdir. Müsbətdən B-ni çıxıb 0-dan böyük olub. Deməli, B burada nədir? Bizə ümumiyyətlə işarələri təyin eləmək soruşurdu da. İşarələri soruşurdu. İşarələri soruşurdu da bizdən. Aha. Deməli, baxım, görün burada nə cür verib. Aha, işarələri soruşur. Deməli, indi burada fikir verin. A mənfi C müsbətdir. Bunu tapmışıq. Qalıb B. Buradan C minus B 0-dan böyük oldu. Oldu 0-dan böyük. Buradan da C B-ni atıram bu yana belə. C böyükdür B-dən. İndi C müsbətdirsə, müsbət ədəd mənfidən böyükdür də. Deməli, B nədir? B mənfidir. B deməli, mənfidir. Onda A mənfi, A mənfi, B mənfi, C müsbət. Bu şəkildə. Bax, belə əziz şagirdlər, maraqlı, yəni Dövlət İmtahan Mərkəzinin keçən ilki kitabçalarını necə deyim, keçən ilki kitabçalarıdır bunlar. İnşallah bunları sınaqlar qrupunda da işlədəcəm bütün hamısını. Eləcə də sınaqlar qrupunda güvəndən də suallar işlədirəm. Yox, həndəsəni inkişaf elətdirmək üçün yöstən də suallar işlədirəm. Eləcə də fərqli dediklərimin hamısını təkcə sınaqlar qrupunda yox, dərsdə bundan artıqlarını da işlədirəm. Dərs qruplarımda, əyani və onlayn bu dediklərimin daha artığını işlədirəm. Və sınaqlar qrupumuzda əlavə olaraq canlı yayından dərs də keçiləcək. Bu nömrəyi yazıb buyurun, qoşulun, istifadə edin, nəticənizi 1-ə 5 artırın. Sağ olun, növbəti videoda görüşənədək kanala abunə olmaqda yaddan çıxmasın.